AXCP sədrinin müavini Gözəl Bayramlı Gəncə İstintaq Təcrizxanasından Bakıya köçürülüb. O artıq qadın məhbusların saxlandığı 4 saylı cəzaçəkmə müəssisəsində yerləşdirib. 11 aylıq həbs müddətindən sonra bu gün ilk dəfə ona ailəsi ilə görüş verilib. Həbsxanada qardaşı ilə görüşən Gözəl xanım bildirib ki, Gəncədən onu birbaşa Kürdəxandakı Bakı İstintaq Təcrizxanasına gətiriblər. Orada Gözəl Bayramını qəbul edən təcrizxananın rəisi siyasətçi xanıma əf fərzəsi yazmağı təklif edib. O, əf fərzəsi yazacağı halda onun azadlığa çıxacağı, hətta istəyinə görə Gömrük Nazirliyində və ya Ədliyyə Nazirliyində işə götürüləcəyi bildirilib. Söhbət uğursuzluqla bitdikdən və rəisin təklifi rədd olunduqdan sonra Gözəl xanımı cəzalandırıblar. O, 10 saat müddətində Kürdəxanada soyuq yerdə ac və sus saxlandıqdan sonra 4 saat cəzaçəkmə müəssisəsinə göndərilib. Gözəl Bayramlı qardaşı vasitəsilə hamıya salamlarını göndərib. O mübarizə əzmində möhkəm olduğumu, heç bir təzyiqin onu yolundan döndərməyəcəyini deyib.